Sumqayıtın qaz təchizatı sistemi yenidən qurulur və yeni smart tipli sayğaclar quraşdırılır. Sumqayıtın qaz təchizatı sisteminin yenidən qurulması istehlakçılara fasiləsiz və normal rejimdə təbii qazın verilməsi, həmçinin istehlak olunan qazın dəyərinin vaxtında ödənişini təmin edir. Sumqayıt qaz smart sayəsində 2016-cı il 6 aya ərzində qəbul edilmiş təbii qazın miqdarı 234.064 kubmetr, satışı isə 209.208 kubmetr təşkil edib. Sumqayıt şəhəri və onun ətraf qəsəbələrindəki abonentlərin qaz təchizatının yaxşılaşdırılması, itkilərin azaldılması məqsədi ilə qaz istismarı sayəsi tərəfindən şəhərə gələn şəhər 1, şəhər 2 orta təzyiqli qaz kəmərlərinin yenidən qurulması üçün yeni xətlər çəkilib. Sumqayıt şəhərində şəhər 1 və şəhər 2 orta təzyiqli qaz kəmərlərinin 7 kilometrə yaxın paletin 315 mm-li paletin qaz kəmərlərinə çəkilib ki, bu da şəhərin dayanaqlı fasiləsiz qazla təmin olmasına şərait yaradılır. Sumqayıt qaz istismarı sahəsinin xidmət ərazisində 140 ədəd qaz sayğacı həyətyanı sahələrdən küçəyə çıxarılıb. 150 ədəd qaz sayğacı yeni çəkilmiş xətlərə qoşulub və 28 ədəd sənaye abonentlərin qaz sayğacı isə mənbəyə çıxarılıb. Həmçinin müxtəlif diametrli kəmərlərdə qaz sızması ləğv olunub, eyni zamanda qaz təmizləyici şkaf təmir edilib. Sumqayıt şəhəri və onun ətraf qəsəbələrində 49 ədəd smart kart tipli qaz sayğacı quraşdırılıb. Ümumilikdə xidmət ərazisində 4012 ədəd mexaniki qaz sayğacı smart tipli qaz sayğacı ilə, 309 ədəd işlək vəziyyətdə olmayan smart tipli qaz sayğacı isə yenilərlə əvəz olunub. 41076 mənzildə qaz cihazlarının profilaktik xidmət göstərilib və abonentlərə qazdan təhlükəsiz istifadə qaydaları barədə təlimatlar verilib. Samir Urmanoğlu, Pərvanə İmanova, Rövşən Ağalarov xəbərlər.